Bu ilin iyul ayında Böyük Britaniyada Azərbaycan prezidenti İlham Əliyevlə görüşdən imtina edən Ermənistanın baş naziri Nikol Paşinyan bu dəfə Rusiyada bu addımı təkrarladı. Moskva rəsmi olaraq bildirdi ki, müştərəkli görüşlə bağlı təklif olub, amma Paşinyan görüşü dəstəkləməyib. Amma həmin Paşinyan elə həmin gün samitdə çıxışı zamanı deyib ki, bir ay Azərbaycanla sülh sazişi imzalamağa hazırdır. İndi rusiyalı siyasi şərhçilər Nikol a ritorik bir sual verirlər. Masa arxasına oturmayan Paşinyan bu sazişi harda imzalamağı düşünür? Rusiyanın 1-ci dərəcəli li dövlət müşahidəri. Tatyana Podolskova hesab edir ki, Moskva görüşünün baş tutması üçün həm Azərbaycan, həm də Ermənistan tərəfi üzərinə düşəni etməli idi. Məlumdur ki, Azərbaycan öz mövqeyini dəfələrlə ortaya qoyub və burada dəyişən heç nə yoxdur. Yəni bütün platformalarda danışıqlara hazırdır. Ermənistan isə anlaşılmaz açıqlamalar və bir-birini təkzib edən addımlar atmaqdan başqa bir şey etmir. Paşinyan samu ust. Görünən odur ki, Paşinyan sülh müqaviləsini imzalamaq istəmir və müxtəlif bəhanələrlə gündəmə gəlməyi seçir. Düşünürəm ki, verdiyi sözlərə əməl etməyin. Paşinyanın sülh istəyirəm görünsüz xətrinə görüşünə növbəti dəfə də vaxt sərf etmək mənasızdır. Azərbaycan prezidenti 44 günlük müharibədən sonra üçtərəfli razılaşmada öz sözünü deyib və qarşı tərəf üzərinə düşəni yerinə yetirməlidir. Paşinyansa müxtəlif bəhanələrlə gündəmə gəlir. Hər fürsətdə Qərbə havada rəftar alışına gedir. Bir neçə Əvvəl Parisdə güc və kəşfiyyat rəhbərləri ilə görüşən Paçinyan böyük ehtimalla Fransa ilə əməkdaşlıq əlaqələrini müzakirə edib və bu əməkdaşlıq kollektiv qərbin Azərbaycana, Türkiyəyə və Rusiyaya qarşı yönəlmiş əməkdaşlıq ola bilər. Bu də yenidən Böyük Britaniyada baş tutmuyan üçtərəfli görüşü xatırlamaq lazımdır. Avropa siyasi birliyi 4-cü zirvə toplanması çərçivəsində nəzərdə tutulan görüş öncəsi Fransa prezidenti və Erməni baş nazir kənara çəkilib məsləhətləşmələr apardı və daha sonra Paşinyan görüşdən imtina etdi. Yəni bu görüşə Ermənistanın Avropadakı patronu hədd etmədi. İndi ehtimal ki, Moskvada da üçtərəfli görüşün baş tutmamasının səbəbi Parisdən gələn təlimatlardır. Çünki Paşinyan Rusiyadan qərbə mesaj verir ki, MDB samitində Moskvanın hegemonluğuna xatir iştirak edir. Amma Azərbaycanla imzalanması mümkün olan sənədi yalnız Qərb platformasında imzalayacaq. Digər mesaj isə odur ki, İrəvan anti-Rusiya kampaniyasında aldığı yerə sadiqdir. Məs o sıxlandı istəyir Pashinyan artıq anti-Rossiyaskomu vektoru. Pashinyanın anti-Rus qütbünə aid olmağa, qərb yönlü mövqe tutmağa artıq heç çəkməsir deyil. O hər fürsətdə Rusiyaya zərbə vurmağa çalışır. Əlbəttə, əgər Ermənistan Moskvada sülh sazişinə imza atsaydı, regionda təhlükəsizlik baxımından ciddi addım olardı. Amma göründü ki, Ermənistan rəhbərliyi nəinki sülh sazişini imzalamğa, hətta bu mövzu ətrafında istənilən müzakirəyə köklənməmişdi. Erməni tərəfi üçtərəfli görüşün Məskvadakı keçirilməsini tərazzət etdirib. Bundan əvvəl rəsmi rəvân Rusiyanın vasitəçiliyi ilə analoji sammitin Bakıda keçirilməsindən də imtina etmişdi. Ermənistan rəhbərliyi belə bir görüşün yalnız Kremlə qarşı mövqe ilə seçilən qərb dövlətlərinin iştirakı ilə mümkün olduğunu bildirir. Baxmayaraq ki, Ermənistanla Rusiyanın ticarət dövrüəsi rekord həddə çatır. Buna rəğmən Ermənistan rəsmi Moskvanın Cənubi Qafqazdakı siyasi rolunun artmasına qarşı olduğunu nümayiş etdirir. Proseslər onu deməyə əsas verir ki, Ermənistan Azərbaycanla danışıqlar üçün Rusiyanı birmənalı olaraq platforma görmüş. Qərbin isə Cənubi Qafqazla bağlı başqa planı var. Paşinyan da danışıqlar masasına Qərbdə oturmaqla əslində nəticəsiz, amma Ermənistanı haqlı çıxanan bir proses arzulayır. Bakı isə bunları yaxşı oxuyur. Konkret tələblər irəli sürərək öz siyasi kursunu davam etdirir. Buradan da aydın olur ki, yaxın aylarda, hətta yaxın illərdə Ermənistanla sülh sazişinin imzalanması gözlənilir.